Beynəlxalq ticarət ölkələr arasında mal və xidmət mübadiləsidir. Beynəlxalq ticarət ölkələrin öz istehsal etdikləri məhsulları xarici bazarda da sata bilməsinə şərait yaradır. Bu bazarda güclü rəqabətin yaranmasına səbəb olur. Rəqabət şəraitində isə istehlakçılara, yəni bizlərə daha ucuz qiymətlərlə müxtəlif məhsullar təklif olunur. Seçim şansımız artır. Beynəlxalq ticarət qlobal iqtisadiyyatın yaranmasının əsas təkanverici qüvvəsidir. Ticarətin beynəlxalq səviyyədə aparılması daxili ticarətlə müqayisədə daha mürəkkəb prosesdir. Ölkələr arasındakı ticarətə valyuta, dövlət siyasəti, iqtisadiyyat, məhkəmə sistemi, qanunlar kimi amillər təsir göstərir. Fərqli iqtisadi və siyasi sistemə malik ölkələr arasındakı ticarət prosesini asanlaşdırmaq və inkişaf etdirmək üçün beynəlxalq iqtisadi təşkilatlar mövcuddur. Bunlardan ən əsası Ümumdünya Ticarət Təşkilatıdır. Gəlin indi import, export, trade surplus və trade deficit anlayışları ilə tanış olaq. Bir ölkənin başqa bir ölkəyə məhsul satması ixrac, başqa bir ölkədən məhsul alması isə idxal adlanır. Əgər ölkənin ixrac etdiyi məhsulların dəyəri idxal etdiyi məhsulların dəyərindən çoxdursa, bu ticarət profiti adlanır. Əksinə, ölkənin ixracı idxalından azdırsa, buna ticarət kəsri deyilir. Bir ölkənin illik ixracı və idxalı arasındakı fərq isə xalis ixrac adlanır. Xalis ixrac müsbətdirsə ticarət profiti, mənfidirsə ticarət defisiti var deməkdir. Ölkənin ticarət kəsrinə sahib olması mənfi hal kimi hesab oluna bilər. Lakin bu həmişə belə deyil. Gəlin Amerikaya nəzər salaq. Amerika ticarət kəsrinə sahib olan ölkələrdəndir. Amerika kimi güclü və inkişaf etmiş dövlət nəyə görə başqa ölkələrdən bu qədər çox məhsul alır? Çünki müəyyən məhsulları digər ölkələrdən almaq onları istehsal etməkdən daha az xərc tələb edir. Bunun əsas səbəbi ölkələrin müxtəlif məhsullar üzrə nisbi üstünlüyə malik olmasıdır. Ölkələr hansı məhsul istehsalında nisbi üstünlüyə malikdirlərsə, həmin məhsul istehsalında ixtisaslaşırlar. Müəyyən məhsul istehsalı üzrə ixtisaslaşma həmin məhsulu sataraq daha çox gəlir əldə etməyə imkan verir. Nisbi üstünlük daha aşağı alternativ xərc ilə mal və xidmət istehsal etmə qabiliyyətidir. Nisbi üstünlük haqqında daha ətraflı hazırladığım mütləq və nisbi üstünlük videomdan məlumat əldə edə bilərsiniz. Beynəlxalq ticarətdə azad ticarət və proteksionizm siyasətləri tətbiq olunur. Azad ticarət ölkələrin bir-biri ilə azad şəkildə alqı-satqısını təmin edən siyasətdir. Proteksionizm siyasəti isə idxal məhsulları üzərinə müəyyən tariflər, kvotalar və qadağalar tətbiq etməklə idxalın məhdudlaşdırılmasına yönəldilmiş siyasətdir. Bu siyasət əsasən daxili istehsalatı dəstəkləmək və inkişaf etdirmək üçün həyata keçirilir.